Birinci. Mən ki bilməz idim nədi məhəbbət. Bu sirri sən mənə anlatmadın mı? Dünyaya sığmayan şair könlümü köksümdən çıxarıb oynatmadın mı? Mən ki nəğmə deyib bənövşələrdən peşəm zövq almaqdı. Bir şux dilbərdən. Məndən uzaq gəzib dolanıb hərdən qəlbimi sıxmağa can atmadın mı? Min hicran könlümü alanda elə zərrəcə halıma yanmadın. Yanmadın belə. Müşfiqin qəlbini tez alıb elə onu rüyalardan oyatmadın mı?